gələn Tanrının saflığından, ülviyyətindən, biz də elə bizə ilham verən, bizə həyat eşqi, yaşamaq eşqi verən və bizi özəlliklə, gözəlliklə gözləyən, könlü gözəl, özü gözəl, ruhu gözəl bütün dostların könül dünyasının işığına yığışmaq diləyindən səhərlərinizi bir daha saz səsinə, muğam səsinə, tar səsinə, bax beləcə salamlamağa gəldik. Hər vaxtınız xeyir olsun. Xoş gördük hər birimiz istəhirlərimiz. Gözəlim, dünyanı sən gözümdə zülmət elədin. Gözəlim, dünyanı sən gözümdə zülmət elədin. Qəlbimi ovlamağa əsir məharət elədin. Xəyalınla Xəyalınla gecələr od ələdiyən sübhə qədər Gözlərinlə qovruyub yanmağımı qət elədin cəsarət elədin Mən dediyəm naz eləyər Mən dedim naz eləyər, cövr eləməz bir bu qədər Sanki düşmən kəsilib mən də davət elədim Göyləri tutmaqda ikən Dili zar bir yazdın Ayaman aman Yaraman aman Ah yar hey Müzik
tutmaktayken dil zar bir yazgın. Ey meclis kurup yatlarıyla sen ki ziyafet eledin. Yetmesem de vüsala yetmesem de vüsala eşkin ile yettim kama. Yetmesem de vüsala eşkin ile yettim kemala. Yandır bağırla beni, yaxşı məhəbbət elədin əman əman. Yarım əman, yar yar gəley mehri məhəbbəti yəyəm, üzməndən niyə döndüm? Gəley mehri məhəbbəti yəyəm, üzməndən niyə döndüm? Ağzı çəkərlə bir qəndim ay bala, üzməndən niyə döndüm? Ağzı çəkərlə bir qəndim ay bala, üzməndən niyə döndüm? Niyə döndü, niyə döndü, üzümdən niyə döndü? Niyə döndü, niyə döndü, üzümdən niyə döndü? Ağzı şəkərlə bir qəndim ay balam, üzümdən niyə döndü? Ağzı şəkərlə bir qəndim ay balam, üzümdən niyə döndü? Təklif buyur gedək bağa, töh zülfünü sola sala. Təklif buyur gedək bağa, töh zülfünü sola sala. Ələs gəlsənə sədağa ay balam, üzümə niyə döndün? Ələs gəlsənə sədağa ay balam, üzümə niyə döndün? Niyə döndü, niyə döndü, üzümdən niyə döndü? Niyə döndü, niyə döndü, üzümdən niyə döndü? Ələs gəlsənə sədağa ay balam, üzümdən niyə döndü? Ələs gəlsənə sədağa ay balam, üzümdən niyə döndü? Ələs gəlsənə sədağa ay balam, üzümdən niyə döndün? Ələs gəlsənə sədağa ay balam, üzümdən niyə döndün, niyə döndün? Təşəkkür edirik, çox sağ olun Bəxtiyar Qəmbər oğlu. Kimin kimdən üzü döndü bilmirəm, onu bilirəm ki, tamaşaçıların üzü bizə doğru döndü. Və elə bilirəm ki, ekran önünə biraz da yaxın əyləşib, bizim duyğulu könüllərin bax bu tellərindən yol cığır salacaq sizlərin könül dünyanıza. Bu gözəl musiqilər sizlərə ərmağan edəcək. Həmin qonaqlarımızı öncədən təqdim edim. Tarda Sahil Quliyev, sintezatorda Ramin Göranboylu, zərb alətində Arzu Göranboylu, qarmonda isə Oktay Musayev. Və elə ilk nəğməni, ilk sovqatı çatdıran qonağımız isə Bəxtiyar Qəmbəroğlu idi. Hər birinizi salamlayırıq, xoş gəlmişsiniz deyirik. Bəli, sevgili tamaşaçılar, elə ki, duyğulu könüllərdən danışdıq, onda pillə-pillə könül dünyanıza enəcək, sözümüzü çatdıracaq, sazımızı çatdıracaq, digər qonaqlarımızı da
sizlere təqdim edək. Şairimiz Məhəbbət Kəlbəcərlidir. Hər birimizin yaxşı tanıdığımız Məhəbbət Kəlbəcərli. Ve sazda önce bizi bir güzel havacatla ayak verir müşahiyyat edən Ali Zeynalabdinov idi. Digər musiqili qonağımız isə ilk dəfə bizim proqramda olan Şəhriyar Qəmbəroğludur. O da özünün ən gözəl ifaları ilə bizi izləyən seyircilərin hər birinin duyğulu könüllərinə sarı simlə yəqin ki toxuna biləcək inşallah. Xoş gördük hər birinizi, Məhəbbət xanım. Çox sağ olun, xoş gəlmisiniz. Xoş gününüzə gəlmişik. Mən də öz növbəmdə duyğulu könüllər verilişinin tamaşaçılarını salamlayıram. Və elə bu duyğulu könüllər verilişi yarananda məndə çox böyük bir duyğu oyatdı. Bu duyğulu könüllər verilişinin adına da mən bir şeir yazdım. Elə həmin şeirlə mən tamaşaçıları salamlamaq istəyirəm. Bircə soyuq baxışdan yanıb tökülə bilər. Siz Allah toxunmayın duyğulu könüllərə. Paralanıb içindən tel-tel sökülə bilər. Dəyməyin səksəkəli, saygılı könüllərə. Sirrini hər yetənə etməyin, bəyan durun. Gördünüz sihirlənib, kənar qaçın, yan durun. Dərdini özü çəkər, siz ancaq həyan durun. Qıymayın darıxmağı qayğılı könüllərə. Onun öz dünyası var, yanar məhəbbət kimi. Özünü xülyalarda sanar məhəbbət kimi. Əl aparma hissinə, donar məhəbbət kimi. Gözləri quş yuxulu, uyğulu könüllərə. Amandır, toxunmayın duyğulu könüllərə. Təşəkkür edirik. Bu Məhəbbət Kəlbəcərlidən bizim duyğulu könüllərə bir şeir ərmağan olsun. Hədiyəniz olsun. Var, var olun. Ancaq Məhəbbət müəllim, biz sizi o duyğulu könülünüzə toxunmaq məqsədinlə, məramınla elə bilirəm ki, şeirdən də öncə, sözdən də öncə mütləq sizi vərəqləmaq üçün saz dillənməlidir yəqin ki, hə? Sazdan bir havacat alaq və pərdə-pərdə obalarımıza, ellərimizə doğru havalanaq. Ayaq açaq, yeriyək, qanatlanaq. Şampiyon
Göyləri bürüyən 60 min nalə İsrafil suruydu çalını getdim. Təşəkkür edirik Əli sizə. Və İsrafil surunda nələr çaldı getdi Məhəbbət Kəlbəcərli. Qısa bir aradan sonra biz sizlərlə bölüşəcəyik. Bizdən ayrılmayın. Məhəbbət müəllim, sizi söhbətə, danışıqlara, şeirə köhləməzdən öncə mən sazda bir balaca gəzişmə elətdim ki, görək o sazın tellərindən qopan o havacatlar pərdə-pərdə bizi haralara aparıb çıxarır, hansı diləkləri, hansı arzuları, hansı göynərtiləri sizə xatırladır. Bir şeiriniz var, deyir, dədə Şəmşir, nə giləyim var elə, məzarını darda qoyub gəlmişəm. El köçdünü, yurt yerini sazımda, seygahımı tarda qoyub gəlmişəm. Daha nələri qoyub gəlib Məhəbbət Kəlbəcərli, bu dağların bu yüzü bizə məlumdur. Bu dağların o yüzündə nələr qalıb, kimlər qalıb bu dağların o yüzündə? Dədə Şəmşirindən başladıq, özümüz davam edin. Çox sağ ol, Çiçək xanım. Yenə, necə deyim, o yaralı yerimizə toxundunuz. Vətən dərdi bu 20 ildir ki, bizim ən yaralı yerimizdir. Köçəri quş sayağı yaşayırıq. O budaqdan o budağa, o budaqdan o budağa. Hələ də sinişə bilmirik biz heç yana. Orada böyük Kəlbəcər kimi bir mahal qoyub gəlmişəm mən birinci. Orada ulularımızın məzarlarını qoyub gəlmişik. Ondan sonra da orada mən məhəbbətin uşaqlığını qoyub gəlmişəm. Orada məhəbbətin gəncliyini qoyub gəlmişəm. Demək olar ki, məhəbbət, daha doğrusu məhəbbəti mən orada qoyub gəlmişəm.
dağlar sizden ötəri, qovrulur içim gedir. Biçim vaxtı gəldi mi, içimdə biçin gedir. Kül olmadım odunda, çətin qalam yadında. Quşların qanadında dağlara köçüm gedir. Ürək saf şüşəyə, həsrəti sıx meşəyə, hər bahar bənövşəyə gecələr elçim gedir. Dönəm göydən ötənə, ötüf gözdən itənə, buluda bax vətənə nə əlçim əlçim gedir. Zamanla davam qaldı, çatışmır havam qaldı, perişdim yuvam qaldı, heç oldum heçim gedir. Mən Məhəbbət müəllimin bir şeirinə köklənmişəm. Ən çox sevdiyim şeirlərdən biridir. Ancaq heç fikrimdə yox idi mən bu şeiri deyim. Çünki mən çox tədbirlərdə, çox verilişlərdə demişəm bu şeiri. Ürəyimdə özü boyda, sönməz qəmimdir kəlbəcər. Atam, babam, nənəm, nəvəm, Allah kimimdir kəlbəcər. Ocaq üstə qaralan saç, başdan düşən qızıl bir taç, kədərdən tox, sevinçdən az, bəxti kəmimdir kəlbəcər. Puçurladı dərd qoynunda, namərd gəzir mərd qoynunda, fırtınanın sərt qoynunda, batan gəmimdir kəlbəcər. Məhəbbətin dar qəfəsdə, ümid gəzir gələn səsdə, paralanmış taxta üstə, paralanmış taxta üstə, sınıq simimdir kəlbəcər. Atam, anam, nənəm, babam, Allah kimimdir kəlbəcər? Mənim kimimdir kəlbəcər? Kimimdir kəlbəcər? Dəcəl uşaqlığım, çılğın gəncliyim, azıf dumanların qatında qaldı. Arzumun kəsiyi, qəlbimin çatı, yalçın qayaların çatında qaldı. Düşmədi kəməndə bəzən kür atım, ilişif yalında qaldı muradım. Toylarda aldığım şalım, baratım, üzəngi verməyən atında qaldı. Məhəbbət səbrimi üzən yağışda, telimə muncuqlar düzən yağışda, gözüm çiçəklərim bəzən yağışda, qarda daldalanan otunda qaldı. Söz oduna ya ya, qalanmışıq bu gecə. Söz oduna ya ya, qalanmışıq bu gecə. Bəhmən kimi, bəhmən kimi bir hikməti çağırır. Birdən saçın yayıb su tökərdiz üstümə. Birdən saçıb su tökərdiz üstümə. Alov dilli
şücayət çağırın. Dağlar göz qulaq ol, qoyma körxa. Bilirsən ki, mənim könlüm səndədir. Səhər açılanda, axşam düşəndə, gecə yatanda da yönüm kəndədir. Nəğmən dodağımda, adın dilimdə, qulağın gözümdə, daşın belimdə, payızın üzümdə, qışın telimdə saxlamışam, əmanətin məndədir. Qoymayın üşüyə gəncliyim qarda, siz elsiz yandınız, mənsə kənarda. Yaxşı bilirsiniz ki, dağlar siz orada, burada məhəbbətin yaman gündədir. Ateşimə gecə yanar qonaqlar, ay köhnə yaram, təzə saza sin bağlar. Yana yana kül almışam dağlar, yana yana kül olmuşam dağlar. Ha boş yere məhəbbət çağırın, əziz vətən yaxşı. Əzinəm ay balam vətən yaxşı, geyməyə kətan yaxşı. Gezməyə qərb ölkə, ölməyə vətən yaxşı. Can, Arazaxır qıyqacı, ay qız, ay qız, ay qız aman. Arazaxır qıyqacı, ay qız, ay qız, ay qız aman. Budur gəlir cüc bacı, dərdin alayım. Budur gəlir cüc bacı, qadan alayım. Dərdin alım, biri başımın tacı, dərdin alım, biri
başının tacı derdin alım, biri başının tacı derdin alım. Çox sağ ol Şəhriyar, təşəkkür eləyirik, var olasan. Bu Şəhriyarın toxunduğu mövzu muğam parçasında vətənlə bağlı oldu, ancaq mahnıda artıq gözəllərə keçdi. Mənim isə sualım burada haçalandı. Məhəbbət Kəlbəcərinin şeir yazdıran neçə mövzular, neçə səhvkilər var. Hələ bir vətən səhvkisindən, vətən mövzusundan dolayı biraz cana istəyirəm, ətrafında bəlkə də demək istədiyiniz şeirləriniz var idi. Deyirdiniz, vətənlə bağlı son dövrlərdə xeyir yaxşı şeirlər yazmışsınız. Bəlkə o şeirlərinizdən alaq, hansı şeirlərdir? O sizi şair eləyib, gecələr yuxunuzu ərşə çəkən, yuxularınızı dara çəkən, yuxularınızı qarışdıran. Çiçək xanım, mənə elə gəlir ki, mən şair deyiləm. Bu yazdığım o şeirləri o vaxtı o zümzümeli bulaqlar mənə pıçıldayıb. İndi mən onları qaytarıram. O kükrəyib səddini aşan o sellər deyib. O çaylar deyib. Mən elə bir şair tapa bilmirəm ki, heç özüm demirəm. O bulağın zümzüməsi qədər, o kükrəyən sellərin o hay-harayı qədər şeirlər olsun və yaxud başqa bir mövzuda bir yazı olsun. Hələ mən, mənə elə gəlir ki, mən həmən o səsləri pıçıldayıram, mən şeir yazmıram. Əsl şeir nədir ki sizin aləmizdə? Əsl şeir mənim nəzərimdə o, bax, o bulaqların nəğməsidir. Burada əsl şeir Çiçək xanım, mənə elə gəlir ki, ən böyük şair, ən böyük yaxşı şeir yazan şair təbiətdir. Məhəbbət yazdığı şeirlərdən 10 dənəsini vərəqləsən, bəlkə də ikisi bir-birinin təkrarıdır. Ancaq təbiət yaratdığı o güllərdə, o çiçəklərdə minlərlə gül çiçək yaradıb, amma heç biri digərinin təkrarı deyil. Hərəsinin öz rahiyyəsi, öz ətri vardı. Bəlkə elə ən böyük şair, ən böyük yaradan Tanrının elə özüdür. Bəli, bu yəqin ki, bu təbiəti də yaradan, təbiəti də yaradan Tanrının, Tanrının özüdür. Ondan sonra bir qism böyük şair də tanıyıram mən. O da xalqdır, mən deyərəm. O sinəsi dolu, bayatı, ağı dolu nənələrimizdir. Şəxsən məclisimizdən uzaq, yas mərasimlərində o vaxtı mənim uşaqlıq yaddaşımdadır. Atamın bir əmisi qızı var idi, Fərcahan qarı. O musiqi özündən bəstəliyib, özündən ağı deyəndə mən deyirdim, ilahi kəş bunun yazdığının, dediyinin bir onca faizini mən də deyə biləydim. Ondan sonra şeir yazan şairlərimiz gəlir. O da mənə elə gəlir ki, Füzulidən böyük mən şair tanımıram. Füzulidən sonra nə qədər şairlər yaransa, onun çevirəsindən
çıxa bilmədilər. Heyrət ey büt, surətin gördükdə laleylər məni. Surəti halım görən surət xəyal eylər məni. Mehir salmazsan mənə, rəhm etməzsən bunca kim, sayət ey sevda yüzülsün paymal eylər məni. Ey Füzuli, qılmazam tərki təriqi eşki kim, bu fəzilət daxilən əhli kəmal eylər məni. Qaldı ki, Çay xanım, vətən mövzusundan hələ biz qutarmamışıq. Keçən il yubiley münasibəti ilə bu İsməli mənə bir şeir yazmışdı. Bir şair uğuru sayalı ola Kəlbəcər alındı deyələr mənə. O şeiri mən demək istəyirəm Çay xanım. Dayan, sarısıma vurdun ay şair. Çətin sənin kimi duyalar məni. Bu kövrək yaşımda külə döndərif vətən torpağına yayalar məni. Görünmür telimdə külək darağım, nə şimşək qələmim, nə daş varağım. Çatmır o vaxtandı səsim sorağım, necə unutmasın qayalar məni. Düşəm boranına, axam selinə, sıxam gözlərimi yanan dilinə, bəyaz zirvələrin düşsəm əlinə qatı fəsrətinə tayalar məni. Həyan durub, sir daşına dönmədim, dönü çıxdım, dür daşına dönmədim, o dağların bir daşına dönmədim, haqqı var astırıb soyalar məni. Doğrandı məhəbbət bu dağı deyib, necə gəzdirirmiş bu dağı deyib, ağ bir çək bulaqlar bir ağı deyib, axan göz yaşıyla yuyalar məni. Məhbət müəllim, gəh Füzuliyə bölündünüz, gəh vətən sarı bir bayatı çağırdınız. Məhbət Kəlbəcərli bilmək olarmı? Bu dünyaya nəyə görə gəlib? Hansı missiyanı yerinə yetirməyə gəlib? Mənə elə gəlir ki, vətən dərdi çəkən, həyatı boyu bir vətən niskili, sevgi niskili çəkmək üçün gəlib. Hansı sizi şair eləyib? Məhəbbəti şair eləyən məhəbbətdir, yoxsa vətən dərdi? Yox, açığını deyim ki, Şeyh xanım, məni şair eləyən çata bilmədiyim bir arzuydu, bir dilək idi. Mənə elə gəlir ki, o vurulan miskil idi. Yüzü bir şair yarada bilməyib. Biri yüz şair bada verən gözəllərin şəninə Məhəbbət Kəlbəcəri də xeyli şeirlər yazdı. Və mənim aləmimdə Məhəbbət Kəlbəcərinin yaradıcılığında sevgi şeirləri bütün mövzulardan daha gözəl alınır, əgər səhv eləmirəmsə. Bu dəm yəqin ki, köhlənəcəyiniz o ünvanlı şeirlər olacaq, yoxsa gözəllərə, yan keçmədiyiniz gözəllərə yazdığınız şeirdir? Şeyh xanım, gözəllər haqqında bir şey deyəcəm, amma gələk xətrinizə dəyməyə. Nədən xətrimə dəyər ki? Şeiri oxuyun, baxın. Bu gözəllər şairlərə o qədər zulüm eləyib, o qədər toy tutub ki, bu həmişə də zulüm eləyib, şeir tutuzdurub da, taya. Şeir yazdırır. Ağ günə çıxarmayıb. Tay yazısı, belə gözəlcə şeir yazdırır və o da bütün musiqilərimizin, bütün alətlərimizin bəzəyinə çevrilir. Düşdü qığılcımı kimin qəlbinə, nar kimi əlində sıxdı gözəllər. Bəzən neçəsini vurub çəngələ, qanını barmağa yaxdı gözəllər. Qorxmadı gözləri gör ağacından, dərmədi çoxların nar ağacından, bəzən də astırıftar ağacından vermədi əlindən taxtı gözəllər.
Dedim tüstülənib bişməy eşqinə. Yalvardım zəhərdir, bişməy eşqinə. Yaxamı cırdım ki düşmə eşqinə. Yerində evini yıxdı gözəllər. Məhəbbət getməyə cığır qoymadı. Dilənçi saymadı, şair duymadı. Yandırdı ürəyi yenə soymadı. Gülüşür kənardan baxdı gözəllər. Can nə qədər möhkəm olar. Can nə qədər möhkəm olar. Bir yanmış dili gəzdirir. Arzumu dəfn eləmişəm. Ürəyim öl gəzdirir. Öləzimir közünə bax. Saraltmışam üzümə bax. Köksümdəki dözümə bax, dərd adlı fili gəzdirir. Kipriyin xəncər tiyəsi. Demədim qəlbə dəyəsi. Duysaydın xəstə yiyəsi. Çəməni çöl gəzdirir. Sevdamızın nərdi çətin. Kim görmədi, gördü çətin. Gözlərimin dərdi çətin, nə boyda gölü gəzdirir. Məhəbbətəm dağla məni, öləndə sağla məni. Zülflərinə bağla məni, zülflərinə bağla məni. Desinlər dəli gəzdirir, görsünlər dəli gəzdirir, dəli gəzdirir, dəli gəzdirir. Yoxlayanda məni həsrət yoxladı. Bir sevgi payızı ömrü haqladı. Quşlar fəryadıma qanad saxladı. Təpədən dırnağa qəmdir dedilər. Soyub ürəyini yondurar səni. Özü tək içərdən dondurar səni. Kənardır o dalıf yandırar səni. Məhəbbət yaralı simdir dedilər. Hadilə tuturam, sığallayıram. Kiridə bilmirəm yetim dərdimi. Qulaq ver nəğməli bülbülə dönüm, bir nida üstündə ötüm dərdimi. Arzusu yaralı, qəlbi oxluyam. Eşitmir yalvaram, qoymur yoxluyam. Mən ha çalışdım ki gizli saxlayam. Mən ha əlləşdim ki, gizli saxlayam, ağartdı bənizim, bətim dərdimi. Çıxmır bir ömürdür yaxam əlindən, dönəm göz yaşına axam əlindən. Çırpındım məhəbbət, çıxam əlindən, vermədi sümüyüm ətim dərdimi. Ay insafsız, ilqarını öyəydin, o qan salan gözlərini öyüncə, şah hökmünlə dar ağacı qurdurub, astıraydın yox sözünü deyincə. Yollarını göz yaşımla yuyaydım, həsrətinlə uyuşaydım, uyaydım, öz əlinlə öz gözümü oyaydım. Baxışların yad baxışa dəyincə. Ümütlərim safa döndü, üzüldü. Keçdiyimiz yollar boyu düzüldü. Axdı yaşım qan yerinə süzüldü. Əyilmədi məhəbbəti əyincə. Əyilmədi məhəbbəti əyincə. Mən dedim, sənsə də xoşbaxt olasan. Arxanca su atan gözüm göynədi. Tutdum ki, rəngini görən olmasın, əllərim içində üzüm göynədi. Titrədi dodaqlar, yandı baxışlar. Dönüb kirpimdən yağdı yağışlar. Ömrü qəm apardı, dizimi daşlar. Səni haraylayan izim göynədi. Köhrə arzuları yolub apardı. Bir tilsim düyməsi çalıb apardı. Məndən məhəbbəti alıb apardı, qalıb özü boyda, közüm göynədi.
Ləngimə çaley tarizan, ləngimə çaley tarizan, səcdə qılın tarə gəlin. Şikəstə bülbül kimi mən şuur eşidim, şuurə gəlin. Alışım naləsinə dərdimi seygah oxusun, sürünüm ayağına mən əl açım, yarə gəlin. Məst olum otellərin mey süzülən badəsi ilə, aparsın öz aləminə, bilməyim ki, harə gəlin. Zahidə, gəlmə mənim məclisimə fitva ilə, gəl səni haqq evinə mən aparım, karə gəlin. Neynirəm cənnəti mən, musiqi məhkəm, mədinəm, yanım cəhənnəm oduna, hey çəkilim darə gəlin. Musiqi ilə siz bitirin məhəbbətin həyatını, paralanım otellərdə, paralanım otellərdə, qoy diyarı parə gəlin, qoy diyarı parə gəlin. Kış keçməsə yay olmaz, ulduz dəyri may olmaz. Kış keçməsə yay olmaz, ulduz dəyri may olmaz. Könül sevən göyçəyə bu dünya Güneş sönseydir bana beteyler.
Bir vaxt oxlandığım gözlərdən betər bu seycah nədurf qəstimə mənim. Elə bil tellərdə şimşək oynayır, alovum qarışır tüstümə mənim. Bir ləkə qalıbdı ayda ahımdan, daşlar da yuxaldı çayda ahımdan. Buludlar qızardı göydə ahımdan, torpaq külə döndü istimə mənim. Məhəbbət, payızım qışım göyərər, gül açar gözümdə yaşım göyərər, öləndə torpağım daşım göyərər, seycahla gəlsəniz üstümə mənim. Məndə məzara yendirin məni. Öləndə məzara yendirin məni. Kamanın yaralı qolları üstə. Söndürməyin məni yanım, tutuşum, seycahım pərişən telləri üstə. Çıxıb ulduzlara ahım dayansın. Göylər alovumdan yaşıl boyansın. Mən oyanmasam da dərdim oyansın, zabulun sehirli dilləri üstə. Axan göz yaşımdan sular duruldu, yoxsa həsrətimdən aləm yoruldu. Neçə məhəbbətə güllə vuruldu, muğamın vurduğu gülləri üstə. Hey özümü balam dağa daşa vursam da hey özümü dağa daşa vursam da əbəsim hiç səni yaydan sorsam da yama. Polat kimi
de polat kimi olsam da dönüp olam gözlerinin kölesi. Kulak verdim elə ki mən səsinə, məhəbbətim bulaqlarda oxundu. Baxışların tilsimlənmiş ilməsi sinəm üstə naxış-naxış toxundu. Dinlədiyim nə mahnıdır, nə seycah, içimdə sim qırıldı gah, dindi gah. Sevirəm günahdır, sevmirəm günah. O kız mənə nə uzaq, nə yaxındır. Nə qəm nəğmədi çaldı məhəbbət. Nə haraydı deyin saldı məhəbbət. Yalan xəyallara daldı məhəbbət. Əbəs yerə o günlərə toxundu. Ay məhəbbət bir zaman quş tək sardım. Eşqin ilə dallara yola çardım. Başımı götürüm, başımı götürüp belki kaçardım, olmasaydı gözlerim telersin. Ezdirəm ey dağ düzdən, zülfünü ay balam dağ düzdən. Əzdirəm dağı düzdən, zülfünü dağı düzdən. Könlüm evi bir andı, ayırmır dağı düzdən. Əman, əman, ay əman. Vedad əman, ay əman. Ayar, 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 ayar. Aman ayda, ayda. Yer yer kurbanın olur, aşık heyranın olur. Güzellikte bir denesen, ay ver kurbanın olur. Ver ver kurbanın olur, ay ver kurbanın olur. Ver ver kurbanın olur, ay ver kurbanın olur. Gel ver kurbanın olur. Çok sağ olun, sağ olun. Ürəyiniz oldu məhəbbət mənim. Çok güzel. Haralar apardı sizi bu seyge? Mən apardı o Keyti dağının döşündən qaytardı, getirdi Çiçək xanım. Sarısına toxuna bildi mi? Bəli, bəli, çok güzel toxundu sarısına. Çok bəs, sağ olun. Bu sizin şeirleriniz o zümzümeli bulaqlardan süzülüb gəlirsə, bu səs hardan süzülüb gəlir? Elə o da o zümzümeli bulaqların səsindən süzülüb gəlir Çiçək xanım. Ona i̇lk görə... bəsləni də bulaqlar oxuyub, ilk şeiri də bulaqlar yazıb, mən elə gəlir ki. Və ona görə bu dərəcədə məlahətdir və bu dərəcədə şirindir. Çox gözəl. Elə... Bəxtiyar nədən oxuyur, hansı muğamdan oxuyur bilmirəm, ancaq onu biləm ki, sarı simə toxunur. Bəli, çox gözəl tərzəmdə, çox sağ olsun. Şəhriyar deyil, ondan da alaq qalmır. Çox sağ olun, çox gözəl. Bir evdə müşahiyyət elədilər. Çox gözəldi, orada gözəldi vallahi. Mən Məhəbbət müəllimin şeirlərinin əzbərimdə olanı yəni o qədər yoxdur. Əzbərimdə olanlar olsaydı bəlkə də o kökə köklərim sizlə bahəm gedəcəkdim. O, hansı dağ dediniz? Keyti dağı. Keyti dağına mən də gedəcəkdim. Hərçəndə ən gözəl, ən şirin, ən ali məqamları apardınız, çıxartdınız. Hər birinizə təşəkkür edirik. Məhəbbət müəllim, bu qədər gözəl musiqilərin ağuşunda, çalarında bir balacana gəzişmə eləyək sizin şeirinizlə, poeziyanızla bağlı. Məhəbbət müəllim muğamdan yazdı, seyqahdan yazdı, vətəndən yazdı, gözəllərdən yazdı. Ancaq elə hey şeirlərindən bənövşə qoxusu gəlir. O hansı bənövşədir elə? Çay xanım, gələk bu sualı verməyəydin. Bu sirr olaraq mənim ürəyimdə qalmışdı.
İş məhəbbətim nəsil gələndən sonra bənövşə ilə sevişdim. Bu sirri aramızda qalsın. biz bilə bir də siz bir də tamaşaçılar bilsə yetir. Lalə ilə bənövşə çayxanım bir əfsanə qısaca danışım. Lalə ilə bənövşə sevişib. Hər il görüş yerlərinə eyni vaxtda gəlib, eyni vaxtda da gedərdilər. Bir il təsadüfən bənövşə vaxtı səhv salır, görüş yerinə tez gəlir. Yazın o Alaçalpov vaxtı gəlir. Gəlir o qədər gözləyir ki, Lalə gəlib çıxmır. O qədər dönüb yollara baxır ki, o vaxtdan da bənövşənin boyunu əyri bitir. Lalə isə vaxtında gəlir. Gəlir. Bənövşə nə qədər gözləyirsə, bənövşə gəlib çıxmır. Lalə çəməndə elə yandı ki, o vaxtdan da elə lalənin bağrında xal qaldı. Bağrı dağlı bir laləyəm. Bağrı yanıq bir laləyəm, yol gözləmək üzər məni. Gümüldənif köl dibində lal bənövşəm gəzər məni. Quzeydəki o nə səsdi, daldalanma yağış kəsdi. Mən yubandım, o tələsdi, çətin görüb süzər məni. Məhəbbətin nə gündəydi, görməmsən çəməndəydi. Günah səndə, nə məndəydi, yoxsa kəsdi nəzər məni. Günah nə səndə, nə məndə, onda belə çıxır günah. Boynu bükük bənövşədə idi. Vaxtı səhv salıb bənövşə tez gəlmişdi görüş yerinə. Bəlkə də elə bənövşədə idi. Bu da bənövşənin bir taleyi idi. Bənövşənin taleyi idi. Qisməti idi. Bəlkə bir də ona görə çox bu bənövşə mənim şeylərimdə nəzərə çarpır ki, necə deyim, taleyimi bənövşə taleyinə oxşadıram. Bəlkə də bundan irəli gəlirmi? Bəlkə təbiətinə ən məsum bir körpə bir qızı olduğu üçün bundan irəli gəlirdi. Buna yazığım gəlirdi, bundan irəli gəldi. Mərd adam adətən şikayət etmədən əzab çəkir. Zəif adam isə əksinə əzab çəkmədən şikayətlənir. Bu baxımdan Məhəbbət Kəlbəcərli özünü hansında hiss eləyir? Hansı tərəfdədir? Bu çəkdiyiniz əzablardan şikayətçisizmi? Xeyr. Çəkdiyim əzablardan şikayətçi deyiləm. Müəyyən məqamlarda onları gileylənmək, amma şikayətçi deyiləm. Belə kağıdın yoxdursa, az yaz bir yayar pağa. Bir payız küləyi gətirsin, gəlsin ala göz gətirsin, gəlsin. Thank you.
belə talek vermədi Allah öz diləyi Neynirəm göylərin Yüz mələyin Yine qayəllər yüz mələyin Belə dara düşsən yandı Sana bül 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 Az belə quş lələ Dələn həyatını bitirsin Gəlsin ala göz bitirsin Gəlsin ay zalım bitirsin Gəlsin Belə çəksənməsin xəlbət Adin ay Xalqalar döyməsin Çox dadir Özünə qala göz Çox dadir Belə can vermərəm gözdən Sala bül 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 Məmiş göyüzlə Özüm məhəbbətə Yetirsin Gəlsin ala göz Getirsin, gelsin ay zalım getirsin Beləcə aşıq əli deyə, yəni aşıqlığın yoluna təzə-təzə qədəm qoyan əliyə beləcə uğurlar diləyək. İkinci havası ilə, Mixəy havası ilə ovqatımıza bir ovqat qatdı. Və Məhəbbət Kəlbəcəri də bilirəm ki, saza və muğama yaxın bir insandır. Yəqin ki, bu sazın axarında deməyə sözünüz olacaq Məhəbbət müəllim. Sağ ol, Çiçək xanım. Bu əli mənim bacım oğludur. Əli. Və bir... Kişinin başda oğlu ilə oğlu güləşirmiş. Bu kişi deyir ki, ya Allah bacım oğlu yıxsın, ya Allah bacım oğlu yıxsın. Deyirlər, nətər oğlunun yıxmasını istəmirsən, bacın oğlunun yıxmasını istəyirsən. Deyir, qoy bacım oğlu yıxsın ki, desinlər dayısın oxşayır. Hə, indi yəni deyirsiniz ki, dayısın oxşayır elə. Yəni, mən də bu yolda əliyə uğurlar arzulayıram. Bu, indi də müsabiqəsində də ona da uğurlar diləyirəm və Bir saz şeiri demək istəyirəm mən. Onda yəqin ki... Sazın müşayiəti ilə mən onu demək istəyirəm. Sazın müşayiəti gələcək onda. Demək istəyirəm ki... Sazdan doğulmuşam elə bil ki mən. Əzəlim sazdadır, sonum sazdadır. Tellər qan damarım, pərdələr dağım qanıma yeriyir. Qanım sazdadır. Neçən akamları oldu xəzəlin. Elə paralandım, çətin düzəlim. Yaxası tilsimli tərsa, gözəlim alovlar içində xanım sazdadır. Tellər haray salıb gəzdi səmanı, qaldı o dünyaya dilqəm gümanı. Şüşədə olanda divlərin canı, məhəbbət mənim də canım sazdadır. Eşq olsun. Məhəbbət Kəlbəcəli sazdan doğulub, yoxsa tardan, muğamdan? Şəh xanım, bu... Sazla
tar bu diğer aletler musiqimizin qoşa qanadlarıdır. Mən deyərdim tar, keman bir qanadıdır, saz da bir qanadıdır. Bax bu musiqimizdə. Artıq bu saz bizim qanımıza yeriyib. Biz o sazın laylasında necə deyim bəlkə də bir körpə kimi doğulu boya başa çatmışıq. Bu Kəlbəcər deyirəm, yəni Kəlbəcər bölgəsini deyirəm. Orada mənim uşaqlığımda ən çox mənim həyatımda saz böyük yer tutur. Ancaq muğam da, muğam böyükdür. Azərbaycanın muğamı böyükdür. Mən o musiqinin də qarşısında baş əyirəm, muğamın da qarşısında baş əyirəm ki, artıq demək olar ki, Azərbaycan muğamı bütün dünyaya bu dəqiqə meydan oxuyur. Mən istəyərdim ki, biraz sazımız o səviyyəyə qalxmayıb hələ. Mən istəyərdim ki, sazımız da o səviyyəyə qalxsın. Bax, belə şöhrətlənsin. Bu qoşa, bir quşun qoşa qanadı kimi göylərdə qanad çalsınlar. Mən istəyərdim. Siz bir-birindən ayırmadınız. Ancaq mən bir balaca bir sualla istəyirəm. Görün biraz bir üstünlük Məhəbbət Kəlbəcəri üçün nədədir? Yəni bu insanlardan, bütün dünyadan insanın bir təcri dolub tək yaşamaq bir istəyi olur, arzusu olur. Hər kəsdən uzaqlaşıb xəyalların aləmində tək yaşadığı məqamda onda sazın ağuşuna atılardı, yoxsa muğamın? Onda muğamın ağuşuna atılardım. Onda muğamda üstünlük var. Onda muğamda üstünlük var. Ancaq siz təbii ki sazı da sevirsiniz və eyni zamanda gözəl də saz çalırsınız. İndi desəm ki bizim üçün bir hava çalarsınız mı? Deyəcəksiniz ki nə deyəcəksiniz yəni? Nə bilim, yox. Saz çalmazsınız ha. Bilirəm ki saz əlinin özünü də əlinə yatmadı. O baxımdan ki saz özünün sazı deyildi. Və ona görə mən də ona görə. Bəlkə ona görə çalmaz. Bəli. Burada bir yaxşı aşıq qəmbəri sazı kimi saz olsaydı, yəqin ki çalardınız sazı da. Eləsə Bəxtiyar və Şəhriyar qəmbər oğluna keçək. Əgər muğamın ağışına atılırıqsa, onda bu muğamın peşində duran bu ki gözəl, yəni xanəndəli yolçularından onda bir ifa alıq. Bəxtiyar, yəni Şəhriyarın da danışmaq üçün mikrofonu var. Hansınız istəyərsiniz, söhbətə qatıla bilərsiniz. Yəqin ki... Bəxtiyar, Bəxtiyar, biz sizin ailənizin musiqili bir ailə olduğunu, musiqili bir dünyası olduğunu bilirik. Sağ ol, yəni, böyük aşığımız, gözəl aşığımız. Aşıq Qəmbərin evlatlarısınız və bir ailədə bir belə saz çalan, oxuyan, yəni bir ailə ansamblısınız. Hər əliniz ailə ansamblısınız. Özünüz özlüyünüzdə bir gözəl sənətkarsınız. Heç olur mu ki, bir evdə bir məşq eləyəsiniz bir-birinizlə? Bəlkə bir ekspromt olaraq nəsə bizim üçün oxuyasınız? Əlbəttə bizim gözümüzdə, mən keçən də verilişlərimizin birinə də səminətdarımızı bildirik. Sən də səbəb Allahdan rəldir, mən bunu deyim birbaşa ona görə ki, insan üzərində əgər bir insanın əməyi zərrə qədər əmək olursa, onu dəyərləndirmirsə, insan özü günahkar sayılır ki, sənin üstünə insan əmək olsun, zəhməti olsun, sən onu dəyərləndirmirsən, sən insan döyürsən. Ona görə, yəni, sizin keçən dəfə verişlərinizdən sonra dəfələrlə zəng olunub, yəni, bizi gördükən görüşənlər olub, tanıyanlar, tanıyan olmasa da tanıyanlara da olurdu müəyyən qədər. Yəni, bax, bunun da böyük kömək sizdən keçdi, sizə böyük minnətdarımızı bildirik, Allah sizin köməyiniz olsun. Bu günlərdə bizim çox hörmətli şairimiz, Axsaqqalımız, Məhəbbət müəllimdən bura gəlməyimizin də Məhəbbət müəllimə çox minnətdarımızı bildiririk. Onun da gözəl şeirlərini sevə-sevə biz həmişə dinləyirik. Bir də Ceyhanım, bu şair təbili insanların qəlbi yaman kövrək olur. Bunların qəlbini heç oxşamaq mümkündür. Nə qədər ha çalışasan ki, qəlbini oxşasan, elə qəlbi niskinlidir ki, niskinlidir. Heç razı salmamalıdır. Heç mümkündür. Yəni, o da onların çox kövrək tərzlərindən. Onların qəlbini oxşamaq üçün onlar qədər şair, duyumlu insan. Gözəl oxşadın. Gözəl, duyumlu olmaq lazımdır. Dəhsən zövq qalıbdır, Bəxtiyar. Minnətdar. Yəni, biz nə bacarımızı xalqımıza çatdırırız. Təşəkkür edirik. Sözümüzün axarında Şəhriyarım, çox sağ olun, çox təşəkkür edirik. Çox baxımlı verilişiniz var. Tamaşaçılarımızı salamlayırıq. Mən də demək olar ki, bizdən böyüklər hər bir sözü dedi. Şairimizə də can sağlığı arz edirik, sizlərə can sağlığı arz edirik. Mən şəxsən burdan öz müəllimimi salamlayıram, Balaoğlan müəllimi. Eləcə də Aşıq Şəmşir adına musiqi məktəbinin müəllimlərini, direktorini, bütün əməkdaşlarını salamlayıram.
Və çünki orada biz təhsil almışıq, oranın köməyi bu qədər. Təşəkkür edirəm belə axarınca, Bəxtiyarın sözünün axarınca. Həzrəti Peyğəmbər buyururdu ki, biri sənə yaxşılıq eləyərsə, onun yaxşılığını qaytara bilməsən də, heç olmasa işini təriflə ilə. O tərif də onun özünün yaxşılığının dəyəridir. Mən bir sözü həqiqət deyim, valla nədir, insan həqiqəti deməlidir. Bir var olmayan nə isə, olmayan nə isə xatirinə nə isə tərifləmək, o biraz çətin olur. İnsan söz tapır. Amma sizin məsələn bu verilişiniz haqqında, əməyiniz haqqında o qədər danışmaq olar, axşama qədər həqiqətən göz qabağındadır. Təşəkkür edirəm. Bizim verilişlərimiz də, sözümüz, şeirimiz, musiqimiz hamısı işdən gəlir, ürəkdən gəlir. Ürəkdən gələn hər nə varsa, istənilən bir duyğu ürəklərə daha tez yol tapır. O baxımdan ekspromt olaraq bizim tamaşaçılar üçün nəyi oxuyursunuz, bir-birinizinə baxın, mən onu bilmək istəyirəm. Kilikdə bizim tamaşaçılara gəlsin bir ifanız görür. Mənim gözüm istəyir. Ay kuzu neyle yer damganı, ay ay insanlar hain olmasa bana. Gününe yahubayla geçer, yarın hastayın olmasa. Su gelense yakabilmez, ay kuş kafesten çıkabilmez ama. Namert merdi yıkabilmez, yatım arkayın olmasa. Thank you.
Ay cem dertten budur beter. Cem dertten budur beter. Şemşir dada kimler yeter. Yele dost var yandan öter. Çörayın çayın olmaz. Ay can, lay lay balam ay lay, körpe kuzum ay lay, lay lay balam ay lay, körpe kuzum ay lay. Sonluğu izleyirdim sizden. Teşekkürler. Bu sizin evde ele bile atağınız arağı sürü okuduğunuz var idi. Bu sizin her gün evde meşgullerdiğiniz bir ifade bizim tamaşaçılar için geldi. Bəxtiyar rica edirəm mikrofonu mənə ötürəsən. Mən Məhəbbət müəllimin himciminlə belə anladım. Dedi ki, əli də qəşəngi oxuyur. Elə isə ekspromt olaraq bir əlidən də bir ifa alaq. Əli, səni saz kimi, aşıq kimi tanıyırdıq. Muğam da oxuyursan. Hə, muğam da hazırlaşır. Baxaq görək əlidə bir muğam boğazı necə alır. Gerçi məhbbət aləminin çox səfası var. Gerçi məhbbət aləminin çox səfası var. Hər qara zülfəm meylədənin min bəlası var. Aşık şikayet eylemez. Ha.
sabreden yar. Ay aşık şikayet eylemez her cömre sabreden yar. Pervane sanma ateşe yansa nevas var. Eman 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 yarım eman eman ey ayda da haydayan. Ay her aşinaya söylemey olmaz vefası yok. Her aşinaya söylemey olmaz vefası yok. Çekim tane belki bir ahli vefası var ya. Koyma gaddayan. Ay aman ay aman. Koyma gadem diyarı muhabbet belalıdır. Koyma kadem diyarı muhabbet belalıdır. Ne iptidası var yar, ne de kim tahası var aman e. Şairler içre, şairler içre. Şairler içre sanma hünersizdir vahidi. Vahid ne olsa da, vahid ne olsa da yine bir iddiası var ya, ya, ya. Aman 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 ayda dibi. Eşk olsun Ali, ben onu bilirim ki saz müsabıkasında hansı yeri tutacaklar, hansı pilleye kadar gelip çıkacaklar onu bilirim. Ancak seni muğam müsabıkasının münsifleri mütləq aparacaklar. Bəli inşallah. Ben özüm də indi Bakıda muğamdan təhsil alıram. Sağ olsun ustadın Eytiram Hüseynov. Gözəl səslərimizdən, gözəl oxuyanlarımızdan biri Eytiram Hüseynovdan dərs alıram. Hardan saza gəlirsiniz? Saz. Yəni birini saz buna kökdən gəlib, heç şeyxanım oradan gəlib. Saz əlindən almaq. Qandan keçib. Mən göz açıb saz görmüşəm. Bu qandan keçib ona. Göz açıb saz görmüşəm. İndi də belə də muğamdakı sazla ustadınıza bərəkət. Milli sərvətimiz. Ustadınıza bərəkət. Dayı hansını seçir? Aşır olsun yoxsa xanəndə? Ya muğama sizdən geçsin. Muğama geçsin, hə. Hə, ancaq gəlib saz müsabiqəsinə qatılıb sizə uğurlar diləyirik. Çox sağ olun, çox sağ olun. Mən də bir daha hamını salamlayıram. Bir daha xalqımdan səs gözləyirəm ki. Dəstək istəyirəm. Dəstək istəyirəm ki, bəli. 5-ci saz yarışmasında. Mən sənin saz müsabiqəsində yox, söz verirəm ki, muğam müsabiqəsində mütləqə səs verəcəm. Çünki muğam oxumağın məni daha necə deyim, daha zövq verdi muğam oxumağın. Və inşallah verilişimizin sonuna yaxınlaşırıq. Verilişin sonunda bax bu Bəxtiyarla, Şəhriyarla bərabər sonluqda səndən də bir ifanı onlarla bahəm almaq istəyirəm. Hər halda başınızda bunu nizamlayın ki, bizə sonda tamaşaçılara nə çatdıracaqsınız.
Beləcə Məhəbbət müəllim sazın sözü muğamın axarında gəlib verilişin sonuna çatdıq və belə deyirlər ki, zaman da pula bənziyir. Lazımsız yerə xərcləməyəndə hər şeyə çatır. Biz bu zamandan, biz ayrılan efir vaxtından necə yararlandıq, necə istifadə elədik? Hər halda elə bilirəm ki, müəyyən şeylərə çatdıra bildik, müəyyən ifalara yer ayıra bildik, sizin şeyinizə, ərazılığınıza toxuna bildik. Gəlib verilişin sonuna çatdıq. Yəqin ki, son olaraq ürək sözləriniz olacaq və qısaca bir ürək sözləriniz verilişin sonu olaraq ala və verilişi mən qapıyım bir gözəl ifa ilə tamaşaçılarına xudar istəyəcək. Buyurun. Çox sağ olun, Çiçək xanım. Mənə elə gəlir ki, bugün az da olsa biz ürəklərə girə bilmişiksə, onda çox gözəl. Böyük Məmməd Araz deyirdi ki, ürəyə girməyi bacarmaq azdır, ürəkdə qalmağı bacarmalısan. Əgər biz bugün bir 5-10 ürəkdə qala bildiksə, çox gözəl. Xoş olsun bizim halımıza. Çox. Mən hər birinizə təşəkkür edirəm. Və müdriklərdən biri belə deyir ki, hər xeyirxah əməl göylərə aparan nərdivanın bir pilləsidir. Bugün biz öz əməlimizlə, öz işimizlə, öz musiqilərimizlə göylərə aparan o nərdivanın neçə pilləsini yapa bildik deyə bilmərəm. Bu hər halda tamaşaçıların özünün ürəyindən gələn o sədalar bizə dəyərləndirib qiymət verəcək. Və belə deyirlər ki, kiminsə xoşbəxtliyinin arxasında kiminsə fədakarlığı durur. Bəli, biz əgər bizim işimiz könüllərdirsə və biz könüllər yapmağa gəliriksə, bu könülləri yapınca biz nə qədər fədakarlıqlar eləyiriksə, bunun arxasında da nə qədər insan zəhməti, nə qədər insan əziyyəti durur. Hər halda bizim son olaraq sizə deyəcəyimiz nə olar ki, sıxıntının son olduğu, dualarınızın qəbul olduğu, səhərləri diləmək eşqindən Allah amanında və ekspromt olaraq bizim bu ifaçılardan nə gəlir sonda gəlsin görək.